Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Gənc adam dəhşətli şəkildə can verdi. Azərbaycanda referansız xəbər verir ki, APAN-ın Cənub Bürosunun məlumatına görə Lənkəranda üzərinə su çəni aşan 35 yaşlı kişi ölüb. Hadisə rayonun Nərimanabad qəsəbəsində baş verib. Qəsəbə sakini 1988-ci il təvəllüdlü Elvin Tariyel oğlu Əliyev həyətində iş görərkən ehtiyatsızlıqdan su çəni onun üzərinə düşüb. Elvin Əliyev xəstəxanaya çatdırılarkən yolda ölüb. Onun meyiti məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.